Salam əzizlərim, yeni bir gündən sizi salamlayıram. Bir daha evimizə xoş gəldiniz. Biz burada Əsma ilə bu göbələyi təmizlədik xanımlar. Təmizlədik, doğradıq. Səsim mamaya gedir, narahat etməyim. Xanımlar, göbələyi təmizlədik, doğradıq. Kartoşka, soğan da soydum. İndi buraya yağ əlavə edim və bu göbələyi soğanla, kartofla birlikdə qızardacağım. Qəşəng yemək olur xanımlar və yeyərkən kim istəsə smetanla yeyə bilər də. Smetanla qəşəng olur, dadlı olur. Smetanı içində əlavə etmək olar, amma bilirsiniz, elə də etmişəm, yəni izləmişsiniz videolarda, görmürsünüz xanımlar. Prosta sonra isidəndə o smetan hər dəfə ərdəndə itir də, sulanır. Göbələk belə bir sulu kimi olur. Ona görə hərə yeyərkən öz payına smetanı əlavə edib yeyəndə eləncə daha qəşəng olur əzizlərim. İndi bunu soğanı doğrayım, yağda qovurum, sonra kartoşkasını əlavə edib, bir də göbələk. Burada da 2 kiloqram göbələkdir. Belə əzizlərim, amma yumadım, suya salmadım, təmizlikdəsində. Mama dedi ki, elə çox adam qabıqlı edir da, sevinç. Deyirəm, mən də bilirəm, görmüşəm. Belə baxdım göbələk, dedim, yox, mən qabıqlı edə bilməyəcəm. Elə bir üstündə qara nöqtələr falan belə var da nəsə. Qoy soyaq. Soydum, doğradım, tərtəmizdir, amma yumadım, suya salmadım ki, su salmasın xanımlar. Vitamini getməsin. Mama deyir, çox adam sevinç. Nə qabığını soymur, nə pörtmür də. Yəni sırası ilə qabıqlı pişirir. Amma dedim, tam təmiz değildim, amma ürəyimcə olmaz. Ona görə qabığını soydum. Belə indi soğanları doğrayım, qızardım əzizlərim. Bugün mama gil gedəcəklər, bilmirəm indi özlərimi gedər, yoxsa anarımı gəlib aparsın. Anar dedi, gəlib apararam, bilmirəm indi nətər gedəcəklər. Belə əzizlərim, tamamalı günlərimiz də bitir. Sabah birinci gün, həftənin birinci günü məktəbdir deyə. Əsmaşqa da bizdə də axı, ona görə getməlidirlər. Belə mən başlayayım yeməyimi hazırlamağa əzizlərim. Nə qədər olmasa yenə özü də su salır, yumasaq da. Bu suyu çəkənə qədər pişib hazır olur. 2 kilogram oldu bir damcı. Yox, qoy pişsin mama, qoy yaxşı pişsin.
Saat 2 oldu, uşaqlar yemək gözləyirsə, hazırdır. Bunu istəyirlər sveji. Ha, lap qəşəng qızardı. Bax, bəh-bəh cəsur qızardı. Nura, smetanı da çıxar, çörəyi də çıxar. Pişdi. O deyirlər, mama demişkən köbələk kimi. Hə, köbələk kimidir. Bir damcı oldu 2 kilogram. Birinci tava örtülmürdü. İndi oldu bir damcı. Yuxarıdadır. Şu hazır. Belə. Bu da yeməklərimiz, bu da smetanımız. Belə uşaqlara nuş olsun. Göz haqqınızı halal edin əzizlərim. Mən xoşum gəlir. Gəl bura birinci baxaq. Sonra Silivri'ye gidiyorum. Yaxşı. Gel. Nuray bu modeldən geyindi. Biraz boşdurdu, amma əslində modeli odur. Bilmirəm, indi başqa mağazinlərə baxaq. Bəlkə də kifayətlıq gəldi, aldıq. Çünki istədiyi tip budur da Nuray, neyək? Bu böyükdür əslində, amma Nuray geyindi, ən balacasıydı. Mama gəli yola saldıq. Dedim, mağazinlərə baxaq, elə bir işimiz yoxdur. Elə birinci bura keçdi, Les Brand dedim, baxsın. İndi də sırıq mağazasına keçdik. Nuray baxsın biraz özü üçün nə istəyirsə. İstədiyi bir şey olsa. Nuray bax bu sepi istəyirsən. Deyə, N hərfi mən yayda almışdım. Yo, en hərfi. Hoşuma gəlmir N hərfi. Nə qəşəngdir var. Nə əcəb qırmızı belə qaçdı. Hı? Bordo bu hoşuma gəldi. Ne bordo və qırmızıdır. Hı? Heç nə bax, nə istəyirsən, özün seç. N hərfi belə qızılı da var Nuray. Hı. Baxma ona qurban, bax nə istəyirsən seç. İndi keçə biləcəyim ola baxaq. Görək Nurayın istədikləri var mı? Yoxsa qaydı boşalvar götürəsiyik. Biraz böyük kimi qaldı Nuray əslində. Nə bilim, Nuray da deyir, modeli odum amma. Satıcı da deyir ki, modeli elənçidir xanım. Buralara rahat-rahat baxaq. Bu şalvar yenə yaxşı qaldı. Fırla mən tərəfə Nuray. Koftan da götür. Nədir bu? Body deyirlər, nə deyirlər? Axırı ki, razmerinə tapdı body. Götürəkdən də bu şalvarı biraz ayağını təkdirərik, hə? Birinci şalvar daha yaxşıydı mama. Nədə razmeri olmadı, çox pis qaldı da o. Hı? Ürəyincədir. İndi sнимай. Qaranın beləsini tapdıq xanımı. Qaradansa bu yaxşı qaldı elə bil. Buralar da qəribədir. Hanımla keçdik Moda Trenddən. Axırı ki tapdıq. Şalvar yenə modelini dəyişdik. Evdə göstərirəm hansı şalvar götürdük. Qəşəng oldu. Bu lap qəşəng qaldı. Bir boycunu, bir dənə də cinsi Moda Trenddən. Biləcərim oldu. Bir dənə qəşəng kofta görmüşdük. Geçən 25 manat idi. Onu həm məktəbə geyinə bilər, həm belə. Onu da gedək giyinsin, baxsın, onu da. Onu da giyinsin, baxsın, onu da götürək. Gəl. Buradaydı Nura. Bunları istəyirsən? Burada 24 idi, 25 idi. Bu 20 idi deyəsən. Ha, bunu yoxsa birisini? O nasıl hansı? Gəl birini bundan götürək, gəl bura. Buraların da musikisi olmuyor. De bunu elə mən keçirdim, üstdən qoydum. Hə, 24'dür. Bax bu. Yo, məncə elə bu yaxşıdır. Bu yaxşıdır.
Giyinim Kaç istədin akıl. Giyin bax bəsinə. Sürməyə keçdir indi. Peelingimizi alaq. Hansından istəyirsən peelingi Nuray? Peelingdir. Bir de şey söyleyeyim. Saç üçün tırmasa şıka. Spressidir. Nurayla alışverişimizi etdik xanımlar. Nurkamı göndərim evə, getsin. Mən də burada Gülafət bacımı gözləyəcəm. Salonda işimiz var. Git Nurka, git mama qurban. Счастливо. İdi. Git mama sənə qurban. Nuriçkam getdi. Bura Nurayın məktəbidir. Saç koruyucu da aldım. Yəni mən heç vaxt istifadə etməmişəm, bilmirəm. Mən elə çox fenləmirəm saçımı da. Nuray istədi, Nuray üçün aldıq. Evdə göstərirəm, də peeling götürdüm, üstüm. Gözəllik işlərimiz də bitdi, xanımlar. Bacılarınız gözəlləşdi, Gülafətlə sevinç. Zarafat edirəm təbii ki, həmişə gözəllikdə gülüm. Gidirik indi evimizə doğru. İndi gedək. Rauf da işdən gələcək. Raufa ujun. Yenə yürüyüşə çıxacağıq. Mama da bizlə çıxırdı, bildin də Gülü. Rauf o gün mamaya təzə krasovka gətirdi. Mama dedi ki, Rauf, səndə elə yumuşaq nəsə var. Deyəsən muşskoydu əslində, amma fərqi yoxdur, Rauf, fərqi yoxdur. Parçadan. Məndə parçadan var. Mama giyindi onlarla gəzdi. Çünki birinci günü öz sapaşkisi yoxdur, batinka kimi var, kariçin parça kimi. O nə qədər olmasa deyir, barmağımı sıxdı. Rauf gətirdi təzə krasovka, 2 gündə onunla çıxdı. Belə bacışqa. Saat 4-ün yarısından demək olar ki, mən gəzirəm. Nurayın alışverişini etdim. Sonra səni gözlədim. Saat neçə olar? 6 olar da. 7 işləyib. Amma yaxşı oldu, saat 6-ya yazılmışdıq, 7 işləmiş çıxdıq. Xanımlar, qonaq otağına keçdim. Dedim, tez Nuraya aldıqlarımızı çəkim. Bəlkə kiməsə maraqlı olar. Əslində orada çəkdim, amma nə birinci bəyəndiyimiz qara şalvarı almadıq. Lesprentdəki çox boş qaldı Nuraya xanımlar. Yəni yaxşı qalmadı. Onun ayağını kəstirsən bütün forması itir. Sonra 2 dənə qara şalvar geyindi. Onlara dedim, amma nə bilim, sən deyil istəyirsənsə alaq, amma elə də ürəyimcə deyildi. Yəni sən istəyirsənsə alaq. Mən də deyirəm ki, yox, sən istəyən alaq da. Mən neyinirəm ki, sən geyinəcəksən. Sonra eyni oradakı qara şalvarların, yəni moda trenddəki qara şalvarların elə Nuray orada əyni dəyişərkən getdim, gördüm onların cins rəngi var. Nuray da nəsə cins istəmirdi. Qara rəng istəyirdi. Onu gətirdim. O daha yaxşı qaldı. Daha onu götürdük də. Qıza verdim ki, bunları götürək, nakleykasına vur. Sonra Nurayın gözünə bu şalvar sataşdı. Hansını kendi götürdü. Əslində mən də onu görmüşdüm, bəyənmişdim. Prosta qız enli şalvar istəyir. Enli də pis qalır. Bunu getdi, geyindi. Elə bundan xoşu gəldi xanımlar. Bunu götürəsi olduq. Birinci bunları göstərim. Bunları sürmədən aldıq. Burada parfümeriya, kosmetik vasitələr, nə bilim, salon işlədənlər üçün orada hər bir şey satılır. Baxın, belə bir şey aldı ki, saçına. Əslində Nuray deyir, indi baxdım. Nədir bu Nuray? Prosta kremdir. Kollagen, keratin kremidir belə. Yəni bunu saç ukladka etməmişdən öncə nəmli saçlara vurub ukladka edirsən ki, yəni saçlara çox elə ziyan olmasın ukladka. Nuray eləyəndi. Hər dəfə saçını yuyanda da həmişə başını penlə qurudur, ukladka eləyir, amma mən yox. Bu 10 manat idi. Hə Nurka? Bir də 8.60 var idi, nə idisə? Belə bunu götürdü Nuray. Qız dedi ki, yaxşısı yanıb məsləhətlisi budur. Bu da hər zaman aldığımız peelingdir. Bunlar öncə mən alanda ən birinci 7 manat 50 qəpiyə aldıq. Sonra 8 manat oldu. İndi də mağazinlərinin yerini dəyişdilər. Mağazin daha böyüdü. İndi də 8 manat 50 qəpikdir. İnanırsınız, birinci belə mənə gəlmirdi. Amma indi elə bil ki, içinə hava doldururlar. İçində çox az olur, tez qutarır. Yəni bu ikisinə sürmədən aldıq. Sonra burada da bunu biləcərim oldan aldıq. Bunun birinci bir yun kimisini görmüşdün Nuray. Yəni çəkdim də onu, 24 manat idi. Baxdı ki, mama deyir, o yun kimidir, mən boynumu yer. Yəni yun biraz yeyir adamı. Baxın, beləsini götürdü 20 manata. Çünki məktəbə şalvarda aldırıbdı. Şalvarla geyinməyə deyir. Ağ köynəyin üstündən belə bir məktəb formasına uyğun köynək deyim, amma qəşəng qalar. Belə. Baxın, belə bir köynəkdir. Qəşəng də qaldı. Prosta orada rəngini də çəkmədim.
Rənginə də çox düşdü. Çomlu sini rəngdədir. Qəşəng rəngi var xanımlar belə. Belə bir köynək. Bu 20 manatlıqdır. Hə. Bunu götürdük və Moda Trenddən şalvarla bir dənə body götürdük. Belə göstərim, koftadır. Prosto bu uzun olur. Şalvarın içində qalsın deyə. Bilirsə də, yəni body nədir? Rahat qalsın deyə. Belə bir də bax bu şalvarı seçdik xanımlar. Əynində çox qəşəng qaldı. Figurasına uydu. O biriləri torba kimi durur. Uşağın nə öz vidi görünür, nə bilim, mən xoşlamıram. Əslində mən də özümə şalvar seçmək istəyirdim, amma məsələn tələsidim, dedim yox, qoy Nuraya alaq, sonra özüm rahat-rahat baxaram. Baxın, ayaq hissəsi bu formada. Bağlı qapını Ceska. Bu ayaq hissəsi bu formada, qapını bağla. Belə bu figura ilə yaxşı gedir, sonra ayaq hissəsindən enli gəlir. Yəni trapesiya kimi, hə Nura? Hə, nəysə şalvarı da bu oldu. Bu neçə idi? Yadımdan çıxdı. 28 manata. Belə. Bu deşik də bağlı idi. Dedi alırsınızsa alanda kəsirlər. Belə özümüz də evdə kəsə bilərdik onu. Nəysə belə. Sağlıqla geyinsən. Sevinç gəlib evdə eşəliyib nəsə tapasıdır. Mən açdım, tökdüm Nuraya da dərslər elə, sonra sən yığarsan. Atan indi yeməyini yedi, gedim çayda süzüm, çayda içsin, qabları yuyum. Gedək biraz gəzək gələk. Bunu da yuxarı hissəsə baxın, belə 4 künc belə formada. Bu neçəlik idi bu? 14 manatdır, belə bir rəng. Bunu da burası barmaq keçirilən olur. Yox. Yox, belə deyil. Nəysə, nəhayət ki, bodisini tapdı, aldı. Belə xanımlar, bu da Nuraya aldıqlarımız. Salam əziz izləyicilərimiz, gözəl xanımlar, yeni bir gündən, yeni bir vlogdan hər birinizi bir daha salamlayıram. Necəsiz əzizlərim? Həmişə yaxşı olasınız. Bizlər də soruşsan şükürlər olsun, yaxşıyıq. Siz məni azca da olsa çaynikin üzərindən görürsünüz. Hə, mən belə açılış etməyi daha çox sevirəm mətbəxdən xanımlar. Və mamam artıq Əsmənə neçə gündür gediblər, bilmirəm 3 yoxsa 4 gündür. Mən heç bir çəkiliş etmirəm. Yalnız yeni ildən sonra, yəni siz yalnız mama gəlin bizə gəldiyini gördünüz. Digər qohumlar da gəlib getmişdilər, amma çəkiliş etmirdik. Hətta o günlər də gəlmişdilər. Görürsünüz ki, mən oradan görəcəksiniz təbii ki, paylaşanda qısa-qısa çəkilişlər etmişəm hər gündən. Çünki digər gələn qonaqlarla çəkiliş etmirdim. Ona görə çox qonaqlı qaralı olduq. Allah hər birinizin evlərinizi hər zaman qonaq qaralı etsin, bol ruzili etsin. Hə, əzizlərim. Və çox təmizlik işləri gördüm. Hə, divanların üzləri hamısı yuyuldu, təmizliklər çox oldu xanımlar. Ona görə həm elə o baxımdan həm mama da getdi, biraz darıxdım. Başımı ev işlərindən qatdım. Düzdür, bugünə elə bir planım yoxdur, nəsə bir iş düş etməyə, amma yenə də dedim bugün vlog açım. Sizlər üçün açılış etməsəm tənbəllik edirəm, çəkmək istəmirəm. Demək olar ki, 3-4 gündür də çəkiliş etmirəm. Hə,
Bayram yeməklərindən sonra nə etmişəm xanımlar? Əslində soyuducuda lobya supu da var, biraz yarpaq dolmam da var. Mən bayrama yarpaq dolması bükəndə buzluqda nə çəkilmiş ətim var idisə hamısından bükdüm. Çox oldu xanımlar, 2 banka, 2 dənə mişdə xəzəki bankasında, yəni litrik yarpaq açdım, bükdüm. Çox oldu. Qara qazanımla bir bişirdim. Digər hissəsini ondan bir qədər az, onun yarısı qədər, o qazanın yarısı qədər buzluğa qoymuşdum. Sıraha gündə onu çıxartdım, bişirdim. Çünki bayramda bişən dolmanın hamısını halal xoş demək olar ki, Cəsurla Nuray xoşdurlar yarpaq dolmasını, onlar yedilər. Rauf heç yeməmişdi. Həm də biraz işim gücüm oldu deyə, yeməyə başım çox elə qarışmasın deyə o qalan hissə yarpaq dolmasını da bişirdim. Ondan biraz var. Bugün axşama da görər var. Bir də dünən lobya supu da bişirdim ki, biraz sulu yeməkdə olsun. Amma mənim uşaqlarım broiler toyuğundan ötürü darıxıblar. Axşam elə Rafa demişlər, işdən gələndə bir dənə toyuq almışdı. Makaron aldı. Makaronla toyuq istəyirlər. Ona görə indi fikirləşirəm, demirəm makaron, indi fikirləşirəm ki, yox, bir paçkasını bişirim. Asandır da onu bişirmək nə var ki? İstəyirlər, az olar. Axşama da istəyirlər, yenə qaynadaram ikinci paçkanı da. Evdə xırda vermiş el var, baxdım, amma makaronumuz yoxdur. Yəni bizdə elə çox makaron alınmır xanımlar, yeyiləndə alınır. Özdə öncəki illərdə uşaqlar elə də sevmirdilər makaronu. Bu il nəsə makaronu sevdilər. Belə xanımlar, bir də baxın, belə yuxa çörəyim var. Raf bundan almışdı, elə gözəl çörəkdir. Onu da isladacağım bugün. Soyuducum da bərbaddır. Soyuducuda təmizlik olmasıdır, yaxşı, necə deyərlər. Baxın, evdə yumurtamız var idi, amma Rauf dünən yeni aldı. Zəng elədi. Dedim, yox da, 100 dənə yox, bir 50 dənə. Axşam da bunu aldı, gətirdi. Elə üstünü örtürüm. Uşaqlara deyirəm, birinci bunu işlədək qutarsın, sonra buna keçərik. Baxın, yuxa çörəyini belə isladıram, bu qaba qoyuram xanımlar. İçində başqa qara çörək də var. Bunları qoyuram soyuducuya. Demək olar ki, ağ çörək almırıq. İndi bu toyuğu da götürüm xanımlardan çıxaşdım buranı. Baxın, yarpaq dolması da var. Yeməklərimiz əslində var. Baxın, biraz da var yarpaq dolması. Baxın, lobya supum da var. Prosta uşaqlar istəyirlər də, deyirəm da eləyim. Baxın, lobya supu bir qazan. Belə makaronla da toyuğu eləyəcəm bugün. Belə dedim, qoy bir açım videonu, böyük bir işlərim olmasa da, ən azından sizinlə belə ünsiyyət quranda, inanırsınız, mən elə deyirəm, nəsə danışıram hal-hazırda, siz də məni eşidirsiniz. Elə bir təəssürat olur. Soyuducunun təmizliyi var, onu etmək lazımdır. Yəni, ümumiyyətlə, mətbəx təmizliyi olmalıdır. Şkafların içində onu edəcəm. Daha yavaş-yavaş evlə bitirdim demək olar ki. Baxın, bu divan da üzü yuyuldu. Hamısı yuyuldu da xanımlar. Etmişəm təmizliklərimi. Bir dənə bu mətbəxin şkaflarında yavaş-yavaş daha günüm burada keçir. Yemək pişirdikcə, iş gördükcə burada elə o təmizlikləri edəcəm. Nuray da indi günorta hazırlığa gedəcək. Nuray da indi səhər pomidor yumurta hazırladım, yedi. Bir dənə Cəsur oje istəyir, makaronu gözləyir. Baxın, gəldi, baxdı, getdi ki, görün pişirirəmmi? Deyirəm, yaxşı, indi eləyirəm Cəsur. Mən düşünürdüm ki, axşama eləyim, yeməklər var da, sup sidərəm, yər, lobya supu, dolmanı sidərəm, günorta yemək olar. Deyir, yox, mən bunu istəyirəm. Ona görə indi makaronla toyuq pişirəcəm, xanımlar. Düşünürəm, toyuğun da hamısını etməyim, yarısını edim. Çünki yeməklər var. Bir paçka makaronla yarım toyuq edərəm. Olsun, ilk dəfə mən də yarım toyuq pişirmiş olum. Çünki yenə nə istəyəndə yenə onlar üçün pişirərəm də. Çünki təzə-təzə olsun, köhnəlmiş olmasın. Belə əzizlərim. Yəni, heç yeməklər olmasa təbii ki, toyuğu bütöv pişirərdim. 2 paçkanın hamısını da qaynadardım. Amma yeməklər var deyə belə qalıb orada soyucuda köhnəlib məcburən yeyilməkdənsə elə təzə-təzə pişirim. Belə əzizlərim, dedim, qoy bir açılış eləyim videom üçün və işlərimi görüm. Sağ olun, var olun ki, sizlər də varımsınız. İnanın ki, baxın, 3 gündür elə bir ki, nəsə məndə çatmır. Deyirəm, o işi, bu işi tez edim, hansı bir gün videonu açım. Video çəkəndə o qədər mənə xoş olur, xanımlar. O qədər belə özümü yaxşı hiss edirəm ki, video çəkilişi edəndə. Sağ olun ki, sizlər də mənim işimə, mənim həyat tərzimə dəstək olursunuz, mənə motivasiya verirsiniz, izləyirsiniz, mənə də həvəs olur bu çəkilişlər etməyə. Var olun, əzizlərim. Xanımlar, mən toyuğu doğradım, amma hələ yumadım, indi yuyacam.
Baxın xanımlar, mən heç vaxt toyuğu yəni bölə bilmirəm. Məndə alınmır da toyuğu bölmək. Necə? Alınar, amma elə bir ki, baxıram ki, bişirdiyim az olmasın deyə. Yəni burada bütün necə deyim, qabırğalısı, bel hissəsi belə hamısı burdadır. Burada yalnız filenin yarısıdır. Onu da 4 hissəyə ayırmışam. Bir də bud dibi, bir də qənət. Onu götürdüm, güya yarı böldüm. Çox hissəsi burdadır. Əslində bu taxtanı mən heç vaxt çəkilişdə istifadə etmirəm. Bu mənim ət doğramaq üçün olan taxtamdır. Görüntüsü yaxşı deyildi, elə istifadə etmirəm. Hə, xanımlar, indi bunu qəşəng yuyacağam. Soğan da gətirim həyətdən, bol soğan hazırlayım, soğan çedim. Bu da şeylərində buna aparıb həyətə qoyacağım, xanımlar. Bu dərilərdir. Burada buzluğum da yaxşı vəziyyətdə deyil əslində. Belə. Bunu da bir dəfə bişirərəm uşaqlara. Belə. Burada ayaqları görünür, toyuğun ayaqları görünür. Baxın, yarpaq dolması nə qədər idisə, biraz hələ ət yenə də qaldı da, yarpaq açmadım. Bir damcı burada da ət var, yarpaq dolmasından qalıb. Belə, burada bu bulyonlardır, nə bilim, bu dənə ördəkdir. Yəni belə. Amma ət yoxdur, ətimiz də qutardı. Ət qismindən yoxdur, toyuq var, ördək var, qaz var, belə, quş ətləri var. Belə, indi bunu qəşəng yuyum və kırlangıç yağım biraz var, onu istifadə edim, bitirim. Sonra Könül bacı mənə alıb göndərdiyi yağ var, xanımlar. İndi bilirsiniz mən nə istəyirəm? Həmişə düşünmüşəm ki, yəni mənim görürsünüz də xanımlar. Baxın, mənim mətbəximdə yer yoxdur. Dəzgahın üzərində nəsə qoymağa yeri yoxdur. Düzdür, makaron bişəcək deyən qoyulub. Əsas vacib olanlardır da, ədviyyat qabıdır, qaşıqlar da şkafa qoymuram, çünki orada elə birim ilənir, xoşum gəlmir. Ona görə qaşıqları açığa qoymuşam, duzdur, belə dəm çaynikdə yer yoxdur ki, yağ qabı qoymağa. Əslində yağ qabı düşünürəm, almaq istəyirəm. İnşallah qarşıma istədiyim çıxsa alacağım, xanımlar. Baxın, misal üçün bunu biraz da o yana edərəm. Burada bir boşluq belə yaradaram. Nə qədər sıxıcı da dar olsa da, baxın belə, misal üçün bura qoymaq olar, elə düşünürəm. Olsun dar, amma istəyirəm, çünki həm çəkiliş edirəm, gözə, necə deyim, pis görünür da, yağı butulkadan tökəndə. İstəyərəm mən də, inşallah görək. Bir dənə indi planımda odur ki, qarşıma çıxsa, ürəyim istəyən bir formada olsa, bura bir dənə yağ qabı alacağım. Çünki bu firmaları elə, necə deyim, reklam edirik də. Hə, baxın, belə bir yağ alıb Könül bacım mənə, sağ olsun. İstədim pulunu göndərmək, təbii ki, dedi yox, icazə vermədi ki, içinə göndərmə paydı. Dedi, yeni il payı olsun da. Bilmədi nə tərdesin ki, mən pulu göndərməyim. Demək olar, burada 2 litrdir, 16 manat eləyir. Litri 8 manata da Könül bu yağdan istifadə edir. Yəni, Könül mama gəl, hamısı demək olar, onlar bundan alırlar. Suraxandakı bazardan. Da bilmirəm, başqa harda var, yox. Hə, yenə tapşırıram ki, mənə yenə alsın, nə vaxtsa. Hər dəfə getdik ki, post onlara da demək olmur, nəsə al. Bax, belə eləyirlər, pulunu götürmürlər deyəm, ona görə mən çox şey onlara demək istəmirəm. Ora biraz, necə deyim, şəhər kimidir mi deyim, Nura bunu bağla da. Oralarda hər bir şey satılır, bəzən istədiyim bir şeylər olur, amma pulunu götürməyəcəklər deyə mən də xoşlamıram, elə kim olur olsun. Evimi alıram olsa, kimsə mənə pay verməli deyil ki. Hə, belə. İndi onu deyirəm, hələ ki onu bitirim, sonra buna keçərəm. Hə, belə xanımlar. Nə edim? Aparım bunu, götürüm bir paketlə əlimə götürüm, aparım pişiklərin qabına qoyum, soğan gətirim, gəlim. Sonra yeməyimizi pişirməyə davam edeyim. Xanımlar, baxın, bu qədər pomidor var. Cəsur dedi ki, pomidorlu, tomatlı olsun, amma çox pomidorlu, belə sulu kimi olmasın da həddindən artıq. Ona görə düşündüm ki, xanımlar, bu qədər pomidor bəsdir. Tomat da mütləq. Tomat əlavə etməsək, pomidorun rəngi qalmır. Tomatın da üzərinə həmişə duru yağ əlavə edirəm ki, üzəri korlanmasın, xarab olmasın. Bu qədər bəsdir. Ən sevdiyim iş qazanın kənarına belə çırpmaq. Buranı düzəldim. Belə düz edək ki, yağ üzərində olsun. Hər yeri eyni olsun. Yağlı qaldı, dursun burada. Belə. İndi mən tomatı
aşağı salım ki qoy qızarsın xanımlar, qızarsın. Belə. Mən bir tüp belə qeyri-adi yemək deyil, amma sadəcə olaraq çəkiliş etmək istəyirəm. Bilirəm ki, mənim elə izləyicilərim var, gözəl xanımlar var, bacılarım, analarım. Mən adi belə qayğanaq da pişirsəm, kartoşka da qızarsam, onlar sevərək izləyirlər. Belə. Bu su qaynadısa, deməli, duzunu əlavə etmişəm xanımlar. Deməli, makaronunu əlavə edək. Bir əllə etsək el olur. Oralar da təmizdir deyə qorxusu yoxdur. Belə. Qəti qorxusu yoxdur. Kefkirimizi də götürək. Yapışmasın. O qədər mürkəm qazanlardır, bunlar inanırsınız xanımlar. Baxın, dəmir qaşıq da belə içinə salıram. Amma bunun o böyük tayı, hansında ki daimi boşda pişirirəm, aşda dəmləyirəm, 1 kilo yarım düyünü çıxardan. Onun dibində cızıqlar var. Elə baxın, belə aş dəmlədikcə, bax belə dəmir qaşıqlarla cızmışam dibini. Belə, bunun hansı, yox, balaca. Belə daşmasın. İndi nə edək? İndi aləmi bir-birinə qatar. Tomat da qızardı. Bura mən duz da əlavə etmişəm. Qırmızı acı istiyordu. Biraz da sarı kök xanımlar. Soğanı da yenə bol etmədim. Qız gəldi qoymadık ama biri deyir bol soğanlı olsun. Biri deyir soğanı ümumiyyətlə olmasın. Düzdür, qız indi gedib o axşam gəlib yiyəcək. Bilmirəm nə yiyəcəksə. Belə toyuq da pişir. Biraz da bundan pişsin. Qoy azacıq su əlavə edeyim. Həm bankanın içini yıxalamış olun. Həm də belə 5-10 dəqiqə belə qaynasın. Həlimlənsin. Yağa düşəndə də söndürərəm. Elə makaron da pişənə qədər bu da pişsin xanımlar. Qəşəng oldu. Məndən olsa makaronun içine əlavə edib qarışdıraram. Keçən dəfə etmişdim. Ataları bəyənmədi. Bilmirəm, bundan axşama qalarım, ataları yer yeməz. Ona görə də qatmayım. Qoy elə kənarda podliva kimi olsun. Hələ çörəyi ıslatmamışam. Çünki fikrim yeməkdə də onu eləyim, sonra rahat-rahat. Xanımlar, uşaqlarımın super-puper yeməyi hazırdır. Deməli, mən makaronu necə hazırlayıram, bəlkə onu deyim sizlər üçün. Bilmirəm, sizlər də edirsiniz yoxsa yox. Suyu qoyuram qaynamağa, bolluca duz əlavə edirəm xanımlar. Özə ki, mənim uşaqlarım bərk xoşlanır. Çox adam belə süzür, baxırsan diri-diri qalır, çünki bərk götürürlər. Amma bunlar istəyir ki, yumuşaq olsun, yaxşı pişmiş olsun. Bol duz əlavə edirəm, makaronu qaynadıram, süzürəm. Süzəndən sonra soyuq su ilə mütləq yaxalayıram. Elə olanda xanımlar heç vaxt makaronlar yapışmırlar. Və dadı getmir. Çünki duzunu çox əlavə edirəm. Axı yaxalayıram, ona görə duzunu da bol əlavə edirəm. Belə süzdüm və içinə düzdür, hamı içinə kərə yağı əlavə edər. Amma mən çox azacıq duru yağı əlavə edib, baxın belə qarışdırıram. Əgər bundan qarışdırmıramsa. Baxın belə, son halı belə olur. Və yenə süzəndən sonra yenə ocağa qoyuram qazın üstünə. Nə suyu qalıbsa o da çəkilsin. Bu hazırdır. Bu da belə hazırdır xanımlar. Göz haqqınızı halını, cəsurun payını çəkib yesin. Məndə bir-iki dənə qablar çıxdı. Onları bankadır, qaşıqdır, onları yuyum. Əzizlərim, Cəsur yeməyini yedi, sonra süfrəni yığışdırdım, qabları yudum, bu qara yuxanı islatdım xanımlar. Burada 10 ədəd qara yuxadır. Baxın burada, bu da qabda qalmışdı, burada 2 ədəd imiş. Bu da belə qara çörəkdir.
Baxın bu şəkildə isladıram, bu qaba yerləşdirib qoyuram soyuducuya. Çünki elə də çox çörək yeyilmir elə bil ki, bəzən uşaqlar istəyəndə onlar üçün ağ çörək alır. Yaxud da uşaqlar özləri bir də görsən cəsur özü gedir, alır, gəlir. Qara çörək, ağ çörək. Belə hələ ki bu yuxanı istifadə edirik. Belə bu şəkildə yerləşdirirəm. Çalışıram ki, ağzı yaxşı bağlansın ki, açıq qalıb qurumasın. Belə bunu da soyuducuya yerləşdirirəm xanımlar. Belə. Bugün soyuducunun təmizliyini edə bilmədim əslində, amma edərəm. İnşallah sabah səhər durub edərəm. Burada da qonaq otağını keçək. Heç bilmirəm nə vəziyyətdədir. Divan biraz əzdikdə axşamdan elə belə qalıb. Qız da oxuyub, yaxşı gəl olar üst-üstə qoyub. Divanı indi yığacağım xanımlar. Və onu da demək istəyirəm xanımlar. Mən bu otağı, bu xalçanı yeni açanda, süfrədir, nə bilim bu divanın üzüdür, bunları açanda çəkiliş etdim də otağımızın yeni görünüşü belə. Düzdür, hər kəsin fikrinə, düşüncəsinə əlbəttə ki, hörmətlə yanaşıram. Hamının özünə görə düşüncəsi var, fikri var və təbii ki, yorumları açıqdırsa hər kəs öz düşüncəsini yaza bilər. Amma belə də deyim də xanımlar, yəni mən burada sual qoymamışam ki, misal üçün nə deyərsinizmi, necə görmək istəyərsinizmi? Bilirsiniz xanımlar, bəzən xanımlara elə gəlir ki, mən yəni yazılan rəylərdən o fikrə gəldim ki, xanımlar elə bilirlər ki, əgər biz çəkiliş ediriksə, bizdə nəsə qeyri-adimi və yaxud belə sadəcə olaraq bəlkə də zövqümüz yoxdur, necə deyim. Amma bunun hamısı maddiyyatla irəli gələn bir şeylərdir. Xanımlar evdə dəyişiklik etmək üçün birinci maddiyyat olmalıdır ki, istədiyi alasan, edəsən və yaxud elə düşünürlər ki, elə bir ki, pulu bizə kimsə verib, sadəcə olaraq bizim zövqümüz yoxdur da. Biz də sizlər kimi xanımlarıq. Necə ki, hər şeyi bir imkanlaşdırdıqca bir şeyimiz ala bilir. Yəni biz video çəkiriksə də biz də sizi kimi adi insanlarıq xanımlar. Yəni belə necə deyim, gerçək deyim, yəni 2 uşaq oxutmaq, onların yəni qızın təhsilidir, hazırlığıdır, çox maddiyyat onlara ayırırıq. Əsas hal-hazırda önəmi onlara veririk. Sonra yəni öz ailəmi deyirəm. Digər ev tikintisinə başlamışdıq. Neçə ildir demək olar, 3 ildir. Yəni damcı az edirik. Bəli, küllü miqdarda birdən-birə maddiyyat olsa, bir aya başa çatdırmaq olar, amma biz pillə-pill edirik. Yəni bu arada yəni mənim də istəklərim oldu ki, bir qonaq otağında dəyişiklik edək. Sağ olsun Rəbb mənim fikrimlə razılaşdı, mənim istəyimi yerinə yetirdi. Yəni mən nəyi önəmli bildimsə xanımlar, onu dəyişmək istədim. Yəni onu dəyişdim. Yəni bəzi xanımlar düzdür, sağ olun, hər biriniz xoş niyyətlə də yazan, biraz göbçasına yazanlar da, yəni hər birinizə hörmətlə yanaşıram. Sadəcə olaraq burada sualınıza cavab vermək istəyirəm. Çünki yazaraq insan fikrini çatdıra bilmir. Səs atmaqla da 30 saniyə ata bilərsən, o da adam fikrini yenə çatdıra bilmir. Əziz divanıma tutub danışıram. Nə demək istədim? Yəni mən bunları dəyişmək istirdim xanımlar. Bəzi düzdür xanımlar oldu ki, yəni hətta masamı həyətə də çıxartdılar və yaxud dedi ki, ikinci əl sata da bilərsiniz xanımlar. Yəni sizin evinizdə olsa, təbii ki, siz öz evinizin eşyasına o cür qərar verə bilərsiniz də. Əslində mən masamı çox bəyənirəm. Dəbi keçsə də, necə də olsa xanımlar, mən çox bəyənirəm masamızı da, oturacaqlarımızı da və hal-hazırda heç ümumiyyətlə imkanda belə olsa, yenə gerçək deyək, heç dəyişmək fikrim, düşüncəm yoxdur. Oturacaqların üstünə üz, bilirsiniz ki, varımdır. Axı izləyibsiz öncəki videolarda varımdır. Onlar heç rahat olmadı deyə istifadə etmədim, çıxartdım onları. Dedim də qoy nə qədər ömrü varsa bu oturacaqlar, yəni bu şəkildə açıq formada istifadə olunsun. Yəni bu mənim düşüncəmdir. Mən belə işlədirim. Heç də masamdan razı deyiləm. Və misal üçün, əgər mən bu masanı ikinci əl satlığa çıxartsam, onu alan da kimsə bir ailə sahibidir, ev sahibidir, o da alıb evinə qoyacaqsa, elə öz evimdə istifadə olunur. Yəni onu demək istəyirəm. Hələ ki uşaqlar böyüsün, bax, yəni sonra bir dəfədə nəsə bir dəyişiklik yenə edərik. Yəni zamanla da xanımlar birdən-birə hər bir şey etmək olmur. Yəni bizdə tək bir dənə Rauf işləyir. Yəni elə başımızdan tökülmür ki, yəni olana şükür də.
Hə, divanı bir dənə dəyişmək istəyirdim. Bir də bir xanım yazıbdı ki, evinizdə hər şey yaxşı idi da. Yəni nə mənası var ki, əgər tərzi dəyişmirsinizsə nə mənası var idi? Niyə ki xanımlar, mən də insanam, bir bu evin xanımıyam. Mən də bir xalçanı misal üçün dəyişdim, divanın üstünü dəyişmək mənim haqqım deyilmi? Yəni nəyə görə ki, tərz deyəndə nəyi nəzərdə tutur, bilmirəm. Mən dedim, yəni siz öz evinizdə necə tərz istəyirsinizsə, inşallah Allah sizə qismət etsin, dəyişin. Nə istəyirsiniz dedim. Mənim öz tərzim də, dəyişiyim də mənim üçün rahatdır. Yaxşıdır, normaldır. Yəni mənə qəbuldur xanımlar. Yəni mən başqa hal-hazırda heç nəyi dəyişmək fikrində deyiləm. Bir dənə mən tülümüzü dəyişmək istəyirəm. Onu çoxdan da bəlkə də 1 il bundan öncə videolardan da demişdim. Mən tülümüzü inşallah nə vaxtsa dəyişərəm. Bu qollardan çox xoşum gəlir. Bilmirəm, mən düşünürəm ki, mən nə qədər varam, bu qollar duracaq evdə. Düz indi cırılsa, yansa o heç. Amma mən bu qolları çox bəyənirəm. Yəni zövqlər müxtəlifdir də. Yəni biz burada yaşayırıq və çəkiliş edirik, siz izləyirsiniz sadəcə yaşamımızı. Amma nə məsləhətsə belə, necə deyim, zövqüm də var özümün xanımlar, özümə görə də. Yəni hərənin zövqü özünə görədir. Yəni heç həyatda tikilən heç bir paltar, heç bir stol, heç bir divan, heç bir nə bilim, heç biri zövqsüz deyil. Hər bir hazırlanan əşyanın özünün sevəni var. O zövqü bəyənən var. Yəni zövqsüz mən deməzdim ki, kimsə zövqsüzdür. Bir dənə mənim zövqüm var. Mənim zövqüm özümə görədir, hərənin də zövqü özünə görədir. Amma hər şey eyni şeyi bəyənə bilməz. Belə bunu demək istədim sizə xanımlar. Yəni mən aldıqlarımdan narazı deyiləm. Hamısını sevə-sevə, xoşum gələ-gələ almışam. Bir dənə bu süfrədə onu anladım. Çünki gündəlik özünüz görürsünüz mənim həyatım. Mən hər gün alış-veriş edən deyiləm, onun içində deyiləm deyə bilmirəm. Bu süfrəni bəyəndim, aldım. Amma bu süfrədə sən demə, yəni ondan öncəni bilmirəm, 2 il öncənin, hətta könül evinə köçəndə mama hədiyyə olaraq könüllü hədiyyələr almışdı və onların içində belə kinə bir süfrə idi. Mən elə bilirəm ki, yenidir, amma bilmirdim. Amma yenə də mən nəzərimdə belə süfrə tutub almışam xanımlar. Mən bunu istəmişəm, bunu almışam. Belə, bunu demək istədim. Bir neçə izləyicilər məsləhət görürlər ki, xanım deyir, bir xanım da yazdı ki, o qorxanı da evdən çıxartsanız yaxşı olar. Amma mən onu sevirəm xanımlar. Nə bilim, bəlkə mən fikrimi çatdıra bilmirəm. Mən xoşlayıram onu. Çünki mənim nə qədər hələ qablarım bizim yataq qrafatının altında, burada, hər yerdə qablar, karobkalar var. Ən azından birazını açıb ora hələ düzmüşəm. Amma bundan da böyük qorxamı, şkafımı istəmərəm. Balaca yetərlidir. Bəzən xanımlar deyir ki, televizoru ora qoyun, qorxanı bura qoyun. Hə, qorxanı bura qoyduq, yaxşı. Bəs televizoru ora qoyduqsa, bu divanda oturanlar, məsəl üçün o yanda oturan televizora necə baxacaq? Axı uyğun deyil. Jurnalini məsəl üçün xanımlar məsləhət görürlər ki, divanın qarşısına qoyun. Yəni ilk videolarımızda o görüntünü görə bilərsiniz. Orada qoyunda heç rahat deyil. Divana yaxın gedib yaxın durmaq olmur. Burada tam boşluq kimi qalır. Bu bir zapas stol kimi burada durur xanımlar. Lazım olanda açıb istifadə etməyə. Yəni süfrə qurulanda açırıq istifadə etməyə. Bunu da sonradan gəlinim bizə veribdi. Yəni özümüz almamışdıq, özümüzün deyildi. Sonra divanı deyirlər ki, buradan belə qoyun. Yaxşı. 2 dənə pərdənin qarşısını örtdük divanla. Hə. Bu boyda açıqlıq da nəyə lazımdır ki burada? O divanın orada nə yeri var? Televizor onda ora hara qoyaq, orada kabel yoxdur. Yəni yaşayırıq bu evdə. Mən özüm görürəm də nəyi hara yerləşdirmək daha bizə rahatsa xanımlar, o cür yerləşdirmişik. Bir də ki mən çox belə böyük dəyişikliklər evdə etməyə. Bəzən xanımlar şkafı ora sürürlər. Stolu gündə birini o yana bu yana. Mən özümdə və baxıram ailə üzvlərimizdə elə dəyişiklikləri sevmirik. Biz belə öyrəşmişik. Sadəcə olaraq bunların üstünü, başını belə dəyişə bilərik. Yəni mən belə düşünürəm və zövqümə görə, maddi imkanımıza görə olanlarımızla razıyıq. İnşallah nə vaxtsa pərdələrimizdə tüllü, bir də günlüyü dəyişəcəm. İnşallah onu da bir gün dəyişərik xanımlar, nə vaxtsa uyğun olsa. Belə əzizlərim, dedim mən bu bəzi fikirlərdə xanımların suallarına, fikirlərinə, məsləhətlərinə fikrimi bildirim. Allah hər birinizdən razı olsun. Təbii ki, zövqlər, düşüncələr, baxışlar,
müxtəlifdir. Hər birinizə hörmətlə yanaşıram. İstədim ki, bunu belə açıq şəkildə deyim. Kimlər üçünsə danışığım yorucu gəldisə, bir daha üzr istəyirəm. Yəni bu vloqdur, çəkimdir. Fikirlərimizi yalnız danışaraq çatdıra bilirik. Başqa bir yolu yoxdur. Yazı ilə də olar, amma o mənim üçün yazmaq da çətindir, izləyənlər üçün oxumaq da çətindir. Bəzən xanımlar elə özümdə açıb telefonu kənara qoyub o səsləri dinləyərək işimizi görürük. Yəni oxumağa vaxt olmur. Belə əzizlərim, yordumsa sizi, üzrlüsən, yəni belə bacardığımız, sevdiyimiz, xoşladığımız bunlardır. Bunlarda yüngülvari dəyişiklik etdim ki, neçə illərdir. Demək olar ki, təmir olunandan bu otaqda heç bir dəyişiklik olmamışdı. Bacardığım buydu, xanımlar. Bu cür dəyişiklik hələlik edə bildik. İnşallah təki sağlıq olsun, xanımlar. Təki sağlıq olsun. Əsas odur ki, sağlıq olsun. Allah hər birinizin evlərinizi də, ailələrinizi də, balalarınızı da var etsin, can sağlığı, uzun ömür versin. Yavaş-yavaş həyatda, həyat davam etdikcə yüngülvari dəyişikliklər hər birimizin həyatımızda, evimizdə olur. Hamısı inşallah xeyirlisi ilə olsun. Belə xanımlar, otaqdan da belə çıxmaq istəmədim. Divanın görüntüsünü siz sonuncu dəfə pis gördünüz, belə düzəltdim. Belə xanımlar və bir də tostoranım üçün bir xanım fikir bildirmişdi. Yəni o tostoran belə böyük dərin təmizliklər üçündür. O gündəlik əldə istifadə etmək üçündür. Təbii ki, mən də o nəzəri ilə onu almışam. Xanım üçün yazdım ki, əlbəttə ki, böyük tostoranımız var. Hər evdə olduğu kimi bizə də var xanımlar. Və demişdim, yəqin xanım videonu ötürərək izləyir və yaxud hər vloqumuzu izləmir. Ötəri izləyici olub ona görə. Əlbəttə ki, böyük tostoranımız var, yaxşı çəkən, vatı güclü olan. Amma bunu mən elə yüngül əldə istifadə etmək üçün almışdım əslində xanımlar. Amma yenə də sorsanız fikrimi, çox razıyam, çox rahatdır. Əgər mən bu boyda, yəni öz evimizi desəm, bütöv evi təmizləmək üçün onu əlimə alsam, sadəcə olaraq ortada mən onu bir dəfə gərək təmizləyim içini, sonra davam edeyim təmizləyim. Yenə də belə də rahatdır. Yəni arxamca o gəlmir, şnuru əlimdə tuturum rahat-rahat. Təmizləyəndən sonra qəşəng xalçaya da elə yapışır, elə dartır ki, xalçanı xanımlar. Yəni belə tostorandan da razıyam. Belə hələ ki bu qədər. Allah hər birinizə bol ruzi yetirsin. Hamı istədiyini öz evində edə bilsin. Belə xanımlar, indi evdə təkəm, özüməm. Yəni təmizlik işim yox, heç bir işim yox. Mətbəxdə təmiz də etmək istəyirəm, amma onu etsəm də, yəni sizinlə etməyəcəm də xanımlar. Yorucu çəkmək istəmirəm. Belə. Paltar da bugün yumamışam. Buranı təmizləmişdim. Elə rəngli paltarları yığmışam içinə xanımlar. Bəlkə axşam qoşaram, bilmirəm. Bəlkə axşam qoşaram. Telefonum da burada zaryatkadaydı əslində. Bir də çay içim, sonra da görüm nə edirəm. Bu zaryatkada raf yeni aldı, belə qəribədir. Bura makarondan damca düşüb. İşte akşam bir təmizləyəcəm. Buyur. Deyirəm, mən unuduram çəkiliş eləməyi birdən. Dün gün orta çəkiliş elədiyim evdə. Rafla gəzdik, xanımlar, yürüyüşümüzü elədik. Raf da məndən betər. Raf vəbşə meyvə tərəvəzin yanından sakit keçə bilmir. Yenə mandarin apelsin aldı. Sonra orada bir magazin var, Zirətlin dayının magazini. Ora keçməmiş olmaz. Nəsə işi vardı, getdi. Danışdı, gəldi, onu gözləyirdim. Elə yadıma düşdü ki, mən kameranı heç vəbşi açmıram. Yürüyüşümüz tutardı, tempimiz azaldı. Bir uzun yoldu xanımlar, onu bəzən 2 dəfə gəzirik. Əslində çox gəzsək yaxşıdır da. Bugün 3 dəfə getdik, gəldik, getdik. Yəni 6 dəfə elə bir o yolu getdik də, 3 dəfə. Mən söhbət eləyirəm. Bəli. Telefonla niyə qaldım? Əslində mən xanımlar Rafdan qabaq gedirəm. Mən Rafı ötürəməmişə. Deyirəm, niyə də qalmısan? Amma telefon açanda yavaş danışıram, deyə yavaş gedirəm Raf. Çünki təngi nəfəs oluram. Belə xanımlar, bugünkü günümüzdə belə keçdi. Hər günümüzə şükürlər olsun. Axşamı gətirənə, səhərimizi açana həmd olsun.
Həmd olsun həyatımıza, taleyimizə yazdığı hər günə, hər başımıza gələnə. Biz bu həyata elə belə gəlməmişik. Allahın hər birimizə yazdığı imtahanlar var həyatda. İnşallah imtahanlarımızdan üzü ağ keçib çıxmağı Allah hər birimizə nəsib etsin.